Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi. Azərbaycan ordusu yeni zəfər tarixinin səhifələrini yazmaqda davam edir və oktyabrın 20-sində Ali Baş Komandan elan etdi ki, Zəngilan şəhəri və kəndləri eyni zamanda 20-dən yuxarı yaşayış məntəqələri işğaldan azad olundu. Və bu xəbər bizi çox qürurlandırır, lakin düşmən tərəfi isə ard-arda verilən qələbə xəbərlərini həzm edə bilmir və daha da azğınlaşır. Bu barədə müzakirəmizi davam etdirəcəyik və qonaqlarımız var. Onlar Milli Məclisin Ailə, Qadın və Uşaq Məsələləri Komitəsinin sədri müavini Şalə Əliyeva və Yeni Azərbaycan Partiyası Cəbrayıl rayon təşkilatının sədri Arif Fərzəliyevdir. Hoş gəlmişsiniz. Təşəkkür edirəm. Öncə sizə ünvanlamaq istərdim sualımı. Ötən gün biz növbəti qələbəni qeyd etdik və Azərbaycanın bayrağı Zəngilana sancıldı və bununla bağlı istərdim fikirlərinizi bildirəsiniz ki, bu qısa zaman ərzində ordumuz bu nailiyyətləri əldə etdi. Bunu necə dəyərləndirirsiniz? Təşəkkür edirəm. Əlbəttə ki, qısa zaman dediniz. Həqiqətən də bugün Azərbaycan, Azərbaycan dövləti, onun prezidenti Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan xalqı, Azərbaycan ordusu öz tarixinin ən şərəfli səhifələrini yazır və bütün dünyaya sözün əsl mənasında bölgədə Azərbaycan adlı güclü bir dövlətin mövcudluğunu bir daha isbat edir. Biz zaten illər ərzində, son illər boyu Azərbaycanın gücünü, Azərbaycanın möhkəmliyini bir çox layihələrdə, bir çox istiqamətlərdə dünyaya həm nümayiş etdirib, həm də isbat edə bilmişdik. İqtisadi layihələr, sosial layihələr, sənaye sahəsində əldə etdiyimiz uğurlar, beynəlxalq layihələrə atdığımız imzalar. Amma bu son 20 gün, 24 günün içərisində Azərbaycan həm də bölgədə, dünyada hərb deyərdim ki, tarixinin həm də eyni zamanda bir şanlı səhifəsini yazır və bugünə qədər mövcud olmayan bir hərbi nailiyyət həyata keçirdir. Yəni, dünya praktikasında hətta mən deyərdim ki, mövcud olmayan çox böyük bir uğura imza atır. Qısa bir müddət ərzində 30 ildən artıqdır tapdaq altında qalan, işğal altında qalan torpaqlarının Ali Başkomandanın sözü ilə desəm, hətta bir santimetrini belə düşmən tərəfində buraxmamaq üçün böyük bir qətiyyətlə, böyük bir iradə ilə əks hücum tədbirlərinə başlayıb, əks hücum əməliyyatlarına başlayıb və belə bir qısa bir müddət ərzində bu qədər böyük bir ərazini yenidən özünə qaytarmaq və yenidən bu torpaqlarda, bu müqəddəs torpaqlarımızda müqəddəs üç rəngli bayrağımızı sancmaq, dalğalandırmaq həqiqətən də böyük bir əzmkarlıq istəyir, böyük bir iradə istəyir. Və bilirsinizmi, bu nailiyyətlərin deməli, ən əsas təməli, ən əsas amili deyərdim ki, bir də ondan ibarətdir ki, bugün Azərbaycan həm də dünyaya çox əhəmiyyətli bir birlik nümayiş elətdirir. Bu birlik, bu vəhdət nədir? Dövlət, yəni dövlətin başında dayanan Ali Başkomandan Prezident İlham Əliyev, ordu və xalq. Bəli, bu üçgən, bu üç bucaq, bu əhəmiyyətli bir amil kimi bugün bütün qələbələrimizin mən deyərdim ki, rəhninə çevrilib və ən əsas təməlinə çevrilib və bu birlik var ikən, bugün siz özünüz də hər birimiz şahidik və dünya insanı da bizi izləyən, bizi görən, görmək istəyən dünya ictimaiyyəti, dünya insanı da çox gözəl anlayır ki, bugün Azərbaycan xalqının qarşısında heç bir sipər, heç bir məhdudiyyət dayana bilməz. Azərbaycan xalqı böyük bir səfərbərliklə, böyük bir həmrəyliklə öz torpaqlarının hər qarışını azad etmək uğrunda haqlı mübarizəsində, haqlı, ədalətli savaşına qalxıb. Və əlbəttə ki, bu mübarizə bizim haq mübarizəmizdir, bu mübarizə bizim ədalət mübarizəmizdir, ədalət hərbimizdir və əlbəttə ki,
biz bu mübarizəmizdə zəfər çalacağıq. Qələbə sona qədər Azərbaycanın olacaq. Çünki başqa şəkildə mümkün deyil. 30 ildən artıq səbr edən Azərbaycanın artıq səbr kasası daşıb və Ali Baş Komandanımızın da söylədiyi kimi biz 7 şərtlərinə qarşı sadəcə bir şərtimiz var. İşğal altında tutduqları torpaqlarımızdan bir mənalı, bir dəfəlik olaraq çıxacaqlar orduları ilə, əskərləri ilə birlikdə və Azərbaycanın bütövlüyü təmin ediləcək. Təşəkkür edirəm. Arif müəllim, bir maraqlı məqam var, istərdim ona aydınlıq gətirəsiniz. Siz Yeni Azərbaycan Partiyası Cəbrayıl rayon təşkilatının sədrisiniz və bir müddət öncə Azərbaycan bayrağı Cəbrayılda dalğalandı və demək olar ki, Ali Baş Komandanın açıqladığı xəbərlərdə də biz hər dəfə Cəbrayılın növbəti kəndlərinin işğaldan azad olunması xəbərlərini alırıq və hər kəsə çox maraqlıdır. Şəxsən mənə də çox maraqlıdır ki, Cəbrayıl ümumiyyətlə neçə kənddən ibarətdir, neçə yaşayış məntəqəsindən ibarətdir? Öncə mən yeni TV-nin izləyicilərini salamlayıram və Jalə xanım demişkən, bugün biz çox şanlı günlərimizi yaşayırıq. Bu şanlı günləri bizə bəxş etdiyinə görə Ali Baş Komandanımıza, möhtərəm prezidentimizə Cəbrayıl İctimaiyyət adından, öz adından çox böyük minnətdarlığımızı bildiririk. Şanlı ordumuzun hər bir üzvünə, əskərinə, zabitinə, generallarımıza minnətdarlığımızı bildiririk. Təbii ki, onların əziyyəti olmasaydı, taxta-qatda qalan torpaqlarımız azad olmaz. 4 oktyabrda, bayın 4-də cənab prezident Cəbrayılın işğaldan azad olmasını elan elədi və bizə çox sevinç bəxş elədi. Mənim Xocalı həmkarım Yaxın Sədri, Bakının müavini Vahid, Hacı Vahid mənə zəng vurdu, dedi ki, qardaş, Cəbrayıl yenə ilk oldu. Dedim, Vahid müəllim, Hacısan, Cəbrayıl Allahın xeyir mələyinin adıdır, müqəddəs torpaqdır. Cəbrayılda müqəddəs ocaqlar var. Cəbrayıl Qarabağın qapısıdır, Xudafərin körpüləri ilə, o İpək yolunun üstü olub. Kətləri soruşursunuz, biz Cəbrayılda vaxtı ilə Sovet hakimiyyətindən qabaq Cəbrayıl qəza mərkəzi olub. Onda ərazisi çox böyük olub. Bütün o ətraf rayonlar hamısı Cəbrayılə aid olub. Amma sonra 30-cu ildə rayon formalaşandan sonra Cəbrayılda irili xırdalı 97 yaşayış məntəqəsi, yəni kənd, qəsəbə və bir şəhər var. Hal-hazırda demək olar ki 50%-dən çox, mən bura gələnə qədər saydım, yarıdan çox kəndlərimiz Müzəffər ordumuzun, Ali Baş Komandanımızın sayəsində işğaldan azad olub. Dünən də cənab prezident növbəti bizim qonşu rayon, bizə Biçik rayon, onun Zəngilan rayonunun azad olmasını elan elədi. Mən bugün fürsətdən istifadə edib qeyd etmək istəyirəm ki, bugün bizim torpaq həsrəti ilə dünyadan köçən atalarımızın, babalarımızın, analarımızın ruhu şaddır. Ən çox şad olan ulu öndərimizin ruhudur. Çünki o həmişə bizə deyərdi, bizlə köçkünlərlə, bugün artıq Allah aşkına biz köçkün sayılmırıq, deyərdi ki, zaman lazımdır, vaxt lazımdır. Biz torpaqlarımızı onlarda qoyan deyirik, geri qaytaracaq. Bax, bugün Ulu Öndərin çox dahiyənə dediyi sözün biz bariz nümunəsini görürük ki, onun siyasi kursunun davamçısı, ən layiqli davamçısı, möhtərəm prezidentimizin apardığı çox böyük sərkərdəlik qabiliyyəti nəticəsində, bəli, çox inanılmaz, bayaq Jalə xanım da vurdular, inanılmaz qələbələr biz çaldıq. Artıq ən böyük dövlətlər Azərbaycan ordusunun bu qələbələrindən maraqlanırlar, buna valeh olurlar. Bu bizi çox sevindirir. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Mən dünyadan köçənlərimizin hamısına Allahdan rəhmət diləyirəm. Onların ruhu şad olsun və şəhidlərimizin ruhu şad olsun. Onların sayəsində biz torpaqlarımızı azad edirik. İnanırıq ki, tezliklə də artıq dinç quruculuq işlərinə başlayacaq biz. O yerlərimizi düzdür. Mənfur düşmən cənab prezidentə dediyi kimi bir binanın daşını daş üstə qoymuyor. Nə qədər bunlar mənfurdular, nə qədər bunlar yırtıcıdırlar, fikir verin. Əgər sən bu torpata yaşamaysansa, burada məskunlaşmaq sənin əhalin yoxsa, niyə bugünə qoyursan? Gətirib erməni əsil insanları məskunlaşdırır. Və yenə deyirəm, var olsun, var olsun Ali Baş Komandanımız. Onun sayəsində, onun hər çıxışın biz xalqımız səbirsizliklə gözləyirik. Ona bütün yaşlılarımız, gənclərimiz, uşaqlarımız hamısı saat duacıdır. Büyükdən olsun. Allah var eləsin prezidentimizi ki, bu sevinci bizə yaşatdı.
Çok sağ olun. Şəhli xanım, qələbəmizi dedik ki, həzm etməyən düşmən gün-gündən daha da azğınlaşır və evet. Təbii ki, bizimlə döyüş meydanında deyil, əksinə yaşayış məntəqələrimizi, bəli, yaşayış məntəqələrimizi atəşə tutur. Ötən gündə Tərtərdə iki mülki şəxs atəşə tutuldu və həlak oldular. Bunu demək istəyirəm, Gəncədə törədilən ard-arda terror aktları oldu, Naftalanda bir ailə tamamilə məhv oldu, hətta Gəncədə anasız, atasız qalan, hər iki valideyni itirən uşaqlarımız oldu. Bu haqda istərdim danışaq. Biz dünyaya bunu necə bəyan edirik? Əlbəttə, bütün qələbə, zəfər xəbərlərimiz bizi həddindən artıq sevindirir. Bizim yanımızda olan, bizim bu zəfərimizə, qələbəmizə dəstək olan ölkələr, xalqlar sevinirlər. Amma eyni zamanda bizim qələbəmizi həzm edə bilməyən birinci növbədə yağı düşmən, qarşımızdakı düşmən 32 il tarixi, əzəli Azərbaycan torpaqlarını zorla işğal altında tutan 32 ildir bu torpağın ən qədim sakinlərini öz ev eşiklərindən qaçqın, köçkün vəziyyətinə salan və sadəcə torpaqlarını işğal etməklə kifayətlənməyən, sadəcə insanlarına vəhşilik həyata keçirməklə kifayətlənməyən, eyni zamanda dilsiz, ağızsız tarixi abidələrini, meçidlərini, hətta qəbirstanlıqlarını belə yerlə yeksan edən düşmən bu gündə əlbəttə ki, Azərbaycanın bu qələbəsini həzm edə bilmir. Çünki bu illər ərzində heç vaxt mövcud olmayan bir mif yaratmışdı öz dırnaq arası qələbəsi ətrafında. Öz buna qələbə deyilməz əslində, buna bir varvarlıq deyirlər, buna bir faşizm deyirlər. Onların 90, 91, 92, 93-cü illərdə həyata keçirdiyi əməllər ilə ən azından Xocalı kimi bir faciəni, soyqırımını 20-ci əsr dünya tarixinin səhifəsinə bir üz qarası kimi yaza bildilər və davam etdirdilər. Bu 30 il ərzində əlbəttə ki, yaratdıqları mifin ətrafında öz ətraflarına deyək ki, tərəfdarlar toplamaq istədilər, öz yalanlarına özləri inanıb başqalarını da inandırmağa çalışdılar və inana bilmirdilər ki, bu dəfəki hesabladıqlarının əksi oldu. Düşünmürdülər hər halda ki, bu dəfəki təxribatlarının qarşısında elə bir zərbə ala bilərlər ki, bu əlbəttə ki, onların bir dəfəlik olaraq həmin o miflərinin də yox olmasına və bir mənalı olaraq məğlubiyyətlərinə səbəb ola bilər. Və əlbəttə ki, bunu həzm edə bilmədilər. Həzm edə bilməyincə də yenə də öz xislətlərinə sadiq qaldılar, maskalarını bir daha yırtdılar və Azərbaycanın Dağlıq Qarabağdan və onun ətrafındakı bugünə qədər o iddia etdikləri deməli zonalardan, bölgələrdən çox-çox uzaqda olan və sivil insanların, mülki vətəndaşın, dinc əhalinin yaşadığı şəhərlərə, kəndlərə, qəsəbələrə hücumlarını başlatdılar və həm də bu adi bir hücum deyildi, adi bir güllə deyək ki, hücumu deyildi. Bu ən ağır artilleriya qurğuları ilə texnikasına istifadə edərək tam bir şəkildə bir cinayət törətdilər. İstər Gəncədə, istər söylədiyiniz kimi Tərtərdə, Mingəçevirdə, hətta bu günlərdə Ordubada belə atəş etməyə başladılar. Və 3 ay bundan əvvəl bu əməliyyatlar Tovuzla başladı. Biz o zaman da bu sualı bütün dünyaya yönləndirdik, çağırış etdik, bugün də edirik. Tovuz Dağlıq Qarabağ idi mi? Mingəçevir Dağlıq Qarabağdır mı? Gəncə Dağlıq Qarabağdır mı? Sual verirəm sizə. Bugün mən Aran rayonunda, Aran zonasında iki rayonu təmsil edirəm. Zərdab və Ucar. Atəş səsləri, bomba səsləri orada da duyulur. Ətraf rayonlarda Ağcabədiyə atırlar. Bizim insanımız da orada deyək ki, rahatsız olur. Gecəni səhərə qədər yata bilmir. Yəni, burada artıq onların xisləti ortaya çıxır. Bir, Həzm edə bilmirlər bu qələbəni. İkincisi,
daha çox deyək ki, eyləmlər, hərəkətlər həyata keçirdərək dünyanın diqqətini çəkməyə çalışırlar və daha çox dünya ölkəsini öz bu ideyalarının ətrafında toplamağa çalışırlar və bəlkə də bu müharibənin həcmini, boyutlarını artırmağa çalışırlar. Və əldə etdikləri də nədir? Əldə etdikləri ancaq və ancaq sivil insana qarşı, sivil insanı qətl etmək, yəni orduda belə deyək də, müharibədə sözü ordu deyir, əskərlər deyir, deyək ki, tanklar deyir, silahlar deyir. Müharibənin öz aparılma qaydası var, şərtləri var, texnikası var, strategiyası var. Müharibə zonasından, cəbhə bölgəsindən çox-çox uzaq olan və bir daha altını çizərək deyirəm, sivil insanların, mülki şəxslərin yaşadığı bir elə, bir obaya, həm də gecənin bir yarısında artilleriya atəşi etmək nə deməkdir? Bu artıq sözün əsr mənasında terrordur, bu soyqırımıdır, bu Xocalı faciəsindən, Xocavənddən və digər faciələrimizdən, Şuşadan, Laçında, Cəbrayılda, Qubadlıda, Zəngilanda 90-90, yenə də deyirəm 94-95-ci illər ərzində həyata keçirilənlərdən heç bir şeylə fərqlənməyən hərəkatdır. Hərəkat demirəm buna, buna bir mən barbarlıq deyirəm. Bu bir terrordur və əlbəttə ki, bu qiymətini alacaqdır. Bu bir hərb cinayətidir və necə 2-ci dünya müharibəsinin sonunda hərbi tribunal qarşısında faşist ideologiyası və onların yaradıcıları Nürnberg məhkəməsi qarşısında cavab verdilərsə, eyni şəkildə həmin o faşizm ideologiyasının bugün davamçısı olan Paşinyan, onun hərbi rəhbərliyi, siyasi rəhbərliyi Ermənistanın və hətta havadarları da mütləq və mütləq hərbi məhkəmə qarşısında cavab verəcəklər. Bunun başqa bir yolu yoxdur. Çünki Azərbaycan artıq qarşılarındakı 30 il əvvəlki Azərbaycan deyil, güclü bir Azərbaycandır. Bölgənin, dünyanın nüfuzlu bir ölkəsidir. Nüfuz sahibi və güc mərkəzinə çevrilməkdə olan, çevrilən bir ölkədir. Və əlbəttə ki, bu ölkənin nüfuzu ilə, Ali Başkomandanın iradəsi ilə, nüfuzu ilə digər ölkələr, dövlətlər də hesablaşmaq məcburiyyətindədir və zaten hesablaşırlar da və bundan sonraki mərhələ, bundan sonraki deyək ki, dünya artıq Azərbaycanın, Ali Başkomandanımızın da söylədiyi kimi iradəsi ilə, Azərbaycanın diktəsi ilə və Azərbaycanın irəli qoyacağı şərtlərlə həyata keçiriləcək bundan sonra bu bölgədəki və Azərbaycandakı deyək ki, quruculuq mexanizmi və müharibədən sonraki şərtlər, oluşum hər biri Azərbaycanın şərtləri ilə həyata keçiriləcəkdir. Arif müəllim, Xudafərin körpüsünün UNESCO-nun mədəni, dünya mədəni ilk siyasına salınması xəbərini aldıq və tədbirlər keçiriləcək bununla bağlı. Bugün Azərbaycan mədəniyyətinin növbəti nümunəsi. Sizcə bu Azərbaycana nə verəcək? Əslində Xudafərin körpüsünün o UNESCO-nun mədəni irs siyasına salınması məsələsi elə bu 30 il ərzində olmalı idi. Buna da erməni məfurlar mane olublar. Yəni biz oranın o müəyyən şəkillər falan detallarını ora vermək üçün gedə bilmirdik. Amma Xudafərin körpüləri hələ bir versiyada var ki, bizim eradan əvvəl tikilmiş körpülərdir. Və orada o vaxt memarlığın o dövr üçün ən incə məqamlarından istifadə ediblər. Demək ki, sarı torpaq və yumurta sarısı. Yumurta sarısından istifadə ediblər. Təbii ki, o vaxt sement yaqın olmuyordu. Bu körpülər çox Azərbaycan üçün çox böyük tarixi mədəni abidələrimizdir və Allah'a şükür ki, onlar da işğaldan azad oldu. Bu günlərdə mənə o azad olunanda orada bayraq taxılanda bizim ana televiziyamıza zəng oldu ki, bəs Xudafərin eşitmiş ki, Xudafərin kəndi də var. Doğrudan belə bir kənd də var. Və orada bir ailə qonağı oldular. Çox sevindirici. Bu çox möhtəşəm abidələr olur. Bayaq mən qeyd elədiyim kimi, qədim İpək yolunun əsas qollarından biriydi. Və o vaxt hələ 1918-ci ildə mənə keçmiş insanlar deyirdilər ki, buradan o vaxtda, 18-ci ildə ermənilər bizim yenə Azərbaycanlara qarşı soyqırım törədərkən türk qardaşlarımız gəlib köməyə çatdılar. Bizim rayonda orada şəhid olmuş türklərin qəbrəstanlıqları da var idi. Və bu gündə bayaq Şəhali xanım qeyd elədi, bizə mənəvi dəstək olan türk qardaşlarımıza minnətdarlığımızı bildiririk. Başda bizim sayın Rəcəb Tayyib Ərdoğan olmaqla digərlərinə hamısına minnətdarlığımızı bildiririk və doğrudan da
Bu illər ərzində Cənab Prezidentin yer etdiyi bir son 17 ildə siyaset, təbii ki Heydər Əliyev siyaseti. Çox adamlar deyirdi, hər il neçə-neçə forumlar keçirilirdi. Artıq biz 3 illik o qoşulmama hərəkatının Cənab Prezidentin sədridir. Və bunlar nə deməkdir? Bunların sayəsindədir ki, bugün o dünya birliği dediğimiz o qurum, hansı ki biz tesis edirik, artıq Azərbaycanı qəbul edirlər, həzm edirlər. Bax bu damla damla o ölkə rəhbərinin gördüyü işlərin nəticəsidir ki, qabaq deyirlər Azərbaycan harada yerləşir, ermənilər o qədər əks təbliğat, yalanlar uydurmuşlar ki, ona inanırlar. Amma indi ermənilər Allah'a şükür təhləniblər. Ermənilər elə bilirlər ki, bu illər ərzində Azərbaycan boş qalır. Bəli, amma aparılan o siyasət, görülən o iş çox möhtəşəm işlər. Deyərdim ki, möhtərəm prezidentimizin rəhbərinin görülən işlər, sonra bizim birinci vice prezidentimizin gördüyü işlər, UNESCO'nun, SESCO'nun xoşməramlı səfri kimi gördüyü o işlər hamısı bax bu günə hesablanmışdır. Bugünkü qələbəmizin əsas rəhini bax həmin işlərin nəticəsidir. Bunlar elə belə hala gəlməyib. Ona görə də möhtərəm prezident özü qeyd edir ki, mən bilirəm nəyi nə vaxt etmək lazımdır. Yazıcıdadırsa yayda o mənfur faşist Paşinyan Şuşada yallı yedəndə onda çox adamlar deyir ki, niyə vurmurlar Şuşanı? Amma Şuşanı vurmaq məqamın Ali Başkomandan bir hava vurmaq lazımdır ki, biz onda nöqtəni vuraq və qələbəmizi tam təmin edək. Doğrudur, elədir. Azərbaycan sentyabrın 27-sindən indiyə qədər BMT Təhlükəsizlik Şurasının 874 saylı qətnaməsinin tələblərinin bir hissəsini yerinə yetirdi və 30 ilə yaxın idi ki, bu müddətdə icra olunmayan qətnamələri Azərbaycan ordusu həyata keçirir. Sizcə bundan sonra Təhlükəsizlik Şurası yenə də fəaliyyətsiz qalacaq, yoxsa hansısa bir məsələyə yardım edəcək? Bilirsiniz, çox əhəmiyyətli bir məqama toxundunuz. Ümumiyyətlə, bu görünən mənzərə, bu son günlərin mənzərəsi və ümumiyyətlə keçilən yol, bu 30 ildəki beynəlxalq təşkilatların fəaliyyəti onu deməyə əsas verir ki, çox təəssüflər olsun ki, əvvəla elə söylədiyiniz kimi Birləşmiş Millətlər Təşkilatının deməli qətnamələri bu günə qədər məhz Ermənistan tərəfindən yerinə yetirilməyib, əməl olunmayıb bu qətnamələrin heç birinə. Və bu qətnamələrə əməl etməsi üçün bu illər ərzində Ermənistandan heç bir hesab sorulmayıb, heç bir şərt irəli sürülməyib. Və bu son həftələr ərzində də yenə də Ermənistanın bu təxribat əməlləri və belə deyim ki, bugün hətta istifadəsi qadağan olunmuş silahlarla hücumları və həyata keçirdiyi bu cinayət təəssüflər olsun ki, hələlik hələ həmin təşkilatların heç biri tərəfindən qınanmayıb. Biz son zamanlarda ATƏT-in Minsk qrupunun haqqında və onların həmsədrləri haqqında çox danışırıq və haqlı olaraq danışırıq. Artıq xalqın hər bir nümayəndəsi də bu fikri bir mənalı olaraq söyləyir ki, elə onların fəaliyyətsizliyi ucbatından əslində Minsk qrupunun prinsiplərini sadəcə belə deyim ki, bir kağız üzərində qalması ucbatından və bu bölgəyə hər səfərlərini belə adlandırmaq mümkünsə bir turizm səfəri səviyyəsində həyata keçirməkləri ucbatından bəli, bu məsələ bugünə qədər uzandı, bugünə qədər yubandı. Ali Başkomandanımız Cənab Prezident İlham Əliyev dəfələrlə bu illər ərzində mesajlarını verirdi bütün dünyaya, çağırışlarını edirdi və nə deyirdi? Deyirdi ki, sülh masası arxasında danışıqların son çarəsi bitənə qədər Azərbaycan danışıqlara gedəcək. Çünki biz müharibə istəmirik, biz dağıdan ölkə deyilik, biz yıxan ölkə deyilik. Bugün də öz torpağımızda mübarizə aparırıq, bugün də öz torpağımızın uğrunda, öz insanımızın təhlükəsizliyi öz uğrunda, öz ərazimizdə erməni hardadır, Ermənistan ordusu hardadır, özgəsinin torpağındadır. Yəni bu böyük fərqi dünya bu illər ərzində görmüş olmalıydı, duymuş olmalıydı. Amma nədənsə sustu. Bəli, və işğalçıya dur deməyi bacarmalıydı. Bu torpaqlar
sənin deyil deməli idi, bu qətnamələri yerinə yetir deməli idi. Həmin ATƏT-in Minsk qrupu, həm sədrləri bugün də deyək ki, hər iki tərəfə belə deyim ki, sadəcə çağırış formalı, növbətçi bəyanatlar vermək əvəzinə, atəşi dayandırın demək əvəzinə, müharibəni dayandırın demək əvəzinə, o biri tərəfə çox ciddi bir şəkildə xəbərdarlığını etməli idi və bunun üçün də tədbirlər görməli idi. Amma təəssüflər olsun ki, etmədilər. Lakin beynəlxalq hüquq deyilən bir anlayış var, beynəlxalq normalar deyilən bir anlayış var və Azərbaycanın da həmin o beynəlxalq hüquqlardan doğan öz haqları var ki, Azərbaycan bugün tam qanuni bir şəkildə beynəlxalq hüquqlar çərçivəsində öz haqqı, öz ədaləti, öz torpaqları uğrunda haqq işinə qoşulub, mübarizəyə qoşulub və bunun üçün, belə deyim ki, heç kim Azərbaycanı belə deyim ki, günahlandıra bilməz. Tam əksinə, əgər günahkar varsa, əgər əli qana bulanan varsa və üstəlik sivil insanların, mülki insanların qanına bulanan varsa, bu da Ermənistan siyasi hərbi rəhbərliyidir. Bugünün özündə də Azərbaycanın hər bir imkanı var ki, qarşı tərəfə həmin o düşmən mövqeyinin ötəsinə keçərək Ermənistanın özünə də hücum edə bilərik biz ən güclü texnika ilə. Amma bunu Azərbaycan etməz və etməyəcək də. Çünki bir daha deyirəm ki, nə tarix boyu, nə də bugün Azərbaycanın heç bir dövlətin torpağında gözü olmadı və Azərbaycan öz humanizm prinsiplərinə bugün də əməl edir və dünya bunu görməlidir. Azərbaycan sivil insana, Azərbaycan gecənin bir yarısında qoynunda körpə uşağı ilə yatan anaya hücum etmir. Körpələri anasız, valideynsiz, atasız qoymur. Yaşamaq üçün doğulan, böyümək üçün, sevinmək üçün, bir ölkənin gələcəyi üçün doğulan uşaqların həyatını gecənin bir yarısı yarımçıq kəsmir. Bunu edən ermənidir, Ermənistandır, Ermənistanın rəhbərliyidir. Bu onların xislətində var. Bu onların artıq boynunda həyat boyu qalacaq qara bir ləkədir. Tarix yalanı sevmir. Tarix səhifələri tərtəmiz yazılır və illər sonra bəşəriyyət qarşısında bugün də cavab verəcəklər təbii ki və illər sonra da lənət oxunacaq bəşəriyyət tərəfindən onlara, onların bu əməlinə bir mənalı olaraq. Onda belə çıxır ki, biz öz torpaqlarımızı digər qətnamələr icra olunmasa elə hərb yolu ilə almalıyıq. Elə yəni, bugünə görünən budur və zatən bizim hər birimizin istinad yerimiz olan, inam yerimiz, etimad, etibar yerimiz olan Ali Baş Komandanımız Cənab İlham Əliyevin söylədiyi kimi, biz hərb yolu ilə bütün torpaqlarımızı işğaldan xilas etməyə hazırıq, buna qabilik, qadirik və bunu edəcəyik. Amma barış masasına da, sülh masasına da oturmağa hər an hazırıq. Lakin şərtləri Azərbaycan diktə edəcək. Bu bir mənalıdır. Buradan bizi dinləyən, biz öz auditoriyamızdan başqa, əlbəttə ki, dünya auditoriyasına xitab edirik və dünya auditoriyasından bizi izləyən, hər dəqiqə, hər anımızı izləməkdə olan Ermənistan tərəfinə də və onların havadarlarına da müraciət edib demək istəyirik ki, Azərbaycan öz mübarizəsində qətiyyətlidir, sınmayacaq Azərbaycan, davam edəcək mübarizəsini və qarşılarında sözün əsl mənasında güclü ordu, güclü prezident, güclü xalq var. Gözləsinlər, gəlirik. Təşəkkür edirəm. Son olaraq siz də öz fikirlərinizi bildirin, çünki verilişimizə az qalıb da bitiririk. Cəhalə xanım çox düzgün vurguladı, bəli. Şərt ancaq bir şərtdir, Ali Başkomandanımız dedi. Bizim torpaqlarımızdan çıxın, ordularınızı çıxarın. Bizim heç bir torpaqda gözümüz yoxdur. Baxmayaraq ki, indi formalaşan Ermənistan da əzəli Azərbaycan torpaqlarına, amma biz ona iddiaçı deyirik. Bir belə 7 rayon, ətraf rayon, sonra Qarabağın özündə, Dağlı Qarabağda yaşayan insanlar nəhayət ki, öz yurtlarına qayıtmalıdırlar. İnşallah bu da baş tutacaq, başda Ali Başkomandanımız olmalı. İnşallah. Təşəkkür edirəm, gəldiniz, həm söhbət olduq biz və çox maraqlı edirik. Fikirlərinizi aldıq. Onu da qeyd edim ki, qonaqlarımız Milli Məclisin Ailə, Qadın və Uşaq Məsələləri Komitəsinin sədr müavini Şalə Əliyeva və Yeni Azərbaycan Partiyası Cəbrayıl rayon təşkilatının sədri Arif Fərzəliyev idi. Biz ordumuzdan gələn ardarda qələbə xəbərlərini müzakirə etdik, cəbhədə vəziyyəti müzakirə etdik. Bu saata çatdıracaqlarımız bunlardan ibarət idi. Salamat qalın.